Gözəl məkandır, buraların cənnət vaxtlarıdır. Yəni buralarda yaylaqdır. Böyük Vətən müharibəsində Qarabağımızı öz canları hesabına azadlığa qovuşduran igidlərimizi sizə tanıtmaqda davam edirik. Bu dəfəki qəhrəmanımız Abdullayev Həsən Aydınoğludur. Həsən oktyabrın 15-i 1990-cı ildə Kəlbəcər rayonu Zivel kəndində dünyaya göz açıb. O, vətəninə, torpağına bağlı bir insan idi. Yaxınları deyir ki, hər dəfə Göygölə, Maral gölə gedəndə bu dağların o üzü Kəlbəcərdir deyərmiş. Həsən xüsusi təyinatlı döyüşçü idi. Döyüşlərə elə sentyabrın 27-sində başlayır və Murov dağın alınmasında böyük əzm və şücaət göstərir. Oktyabrın 1-də isə doğulduğu Kəlbəcər rayonu uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olur. Şəhidimiz məskunlaşdığı İsmaili rayon Quşəncə kəndində dəfn olunub. Dekabrın 15-də ölkə prezidentinin sərəncamına əsasən Həsən Abdullayev ölümündən sonra İgidliyə görə medalı ilə təltif olunub. Məzarın nurlu olsun vətən oğlu. Haqqını bizlərə halal elə. Mənim çox deyiləcək sözlər.